Hər bir salamlayıram, əziz abituriyentlər. Bu günləri sizlərlə artıq dörd bucaqlıların izahlarına başlayırıq. Sonra da yavaş-yavaş çevrənin izahını da verəcəm yaxın zamanda. Və bundan əvvəlki izahlar hamısı kanaldadır. Özü də kanalda orada playlistlərə baxa bilərsiniz. Orada playlistlərdə mövzular ardıcıllıqla yığılıbdır. Mahnı siyahları, yəni daxil olun kanala, mahnı siyahları oradan görəcəksiniz. Oradan rahat baxa bilərsiniz. Bəzi şagirdlər videoların ardının gəlməsi üçün kanala abunə olub, yazmağı unutmayın. Eyni zamanda artıq bizim növbəti sınaqlar qrupumuz inşallah 3 günü açılacaqdır. Artıq minlərlə şagird qoşulub sınaqlar qrupunda. O qədər böyük layihələr icra edirəm ki, həmin o sınaqlar qrupunda. Yəni, halbuki o sınaqlar qrupunda söz vermişdim 12 sınaq olacaq, amma o artıq 2 dəfə çox göndərirəm. Yəni, kitablar da işləyirik. Çox cüzi ödənişlə dəfələrlə sınaqlar işləyirik orada biz. Yəni, istifadə edə bilərsiniz. Buyurun bu nömrəyi yazın, qoşularaq siz də o sınaqların faydasını görün. Çox cüzi ödənişlə kifayət qədər sınaqlar işləyin. Eləcə də bizim Azərbaycan dili və riyaziyyatdan da və blok fənlərindən də sınaqlar qrupumuz var, qoşula bilərsiniz. İndi gəlin keçək mövzu izahına. Mövzu izahında çoxbucaqlılardan başlayır. İmumi çoxbucaqlılar tərif belədir ki, yəni A1, deməli, üçü bir düz xətt üzərində olmayan, yəni hər hansı üçü bir düz xətt üzərində deyil, hər hansı üçü bir düz xətt üzərində olmayan n dənə, yəni bu cür nöqtələrin birləşməsinə, yəni nə deyilir? Yəni bu nöqtələr, elə bil ki, üçü bir düz xətt üzərində olmayan bu qədər nöqtə olsun. Sonra bunları cüt-cüt A1, A2, A2, A3, bu cür AN-1, AN şəklində düz xətlərin birləşməsindən alınan figur nə oldu? A1, A2, A3, AN çoxbucaqlısı. Bunun da xüsusi növləri keçəcəyi dörd bucaqlılarda. Yəni, burada indi şəkilin çəkim sizlər üçün həmin o çoxbucaqlının. Görək, necədir o çoxbucaqlı? Burada da yəni çəkmişəm. Belə də çoxbucaqlı da o yəni davam eləyir də, istənilən qədər bucağa gedə bilər. İmumi format göstərirəm sizə. Bu içərdəki bucaqlar bunun daxili bucaqlarıdır. Bu da xarici bucağıdır. Yəni, alfa, beta bunun daxili bucağıdır. Beta iştirik, alfa iştirik da bunun xarici bucağıdır. Çox bucaqlılar qabarıq və çökü olur. Qabarıq və çökü olmaqla iki yerə bölünür. Deməli, qabarıq, çökük. Buna deməli, biz necə deyəcəyik? Qabarığa konveks də deyilir. Çöküyə isə konkav şəkildə də biz buna adlandıra bilərik. Deməli, əziz şagirdlər, qabarıq və çökük bu dörd bucaqların nə deməkdir? Deməli, hər hansı bir çox bucaqlı götürürsünüz. İndi bunun içərisində hər hansı bir iki nöqtə götürün və onu birləşdirin. Yəni, bunun içərisində götürülən bu nöqtələr, əgər bu daxilində qalırsa bunun, yəni bunun içərisində olsa bu, şeydir, qabarıq çox bucaqlıdır. Amma, məsələn, belə, fikir verin, burada düzdür. Həmin o xət burada məsələn içərisində qalmış oldu. Bütün nöqtələrdə o iki nöqtənin arasında qalan bütün nöqtələr. Amma burada məsələn, fikir verin, artıq bu
iki nöqtəni birləşdirəndə çöl hissə yarandı burada. Yəni həmin o iki nöqtənin birləşməsi çölə də çıxmış olur. Deməli bu sökük, yəni konkav dört bucaqlıdır, çox bucaqlıdır. Bu şəkildə. İndi bu çox bucaqlı haqqında danışdıq. Mən çox bucaqlının bucaqlarının cəmi 180 vurulsun, yəni daxili bucaqlarının cəmi 180 vurulsun N-2 düsturu ilə tapılır. Yəni çox bucaqlının daxili bucaqlarının cəmi 180 vur N-2 düsturuna tapılır. Sonra ikinci yerdə gəlir xarici bucaqlarının cəmi. Xarici bucaqlarının cəmi 360 dərəcədir. Yəni çox bucaqlının daxili bucaqlarının cəmi 180 vur N-2-dir. Xarici bucaqlarının cəmi isə həmişə dəyişməz olaraq qalır. Bütün çox bucaqlarda 360 dərəcədir. İndi biz birazdan bunlara aid misallar da göstərəcəm. Sonra diaqonallarının sayı. Diaqonallarının sayı N vurulsun N-3/2 düsturu ilə tapılır. Bu düstur deməli çox bucaqlının diaqonallarının sayıdır. Diaqonalların sayını bu düsturla tapırsınız. Bir də var ki, bir təpədən çıxan diaqonalların sayı, bu da N-3-dür. Yəni, çox bucaqlının bir təpəsindən çıxan diaqonalların sayı N-3 düsturu ilə tapılır. Bir də belə bir düstur var. Çox bucaqlının bir təpəsindən çıxan diaqonalların əmələ gətirdiyi 3 bucaqların sayı, bu da N-2-dir. Yəni çox bucaqlının bir təpədən çıxan deməli diaqonalların əmələ gətirdiyi 3 bucaqların sayı bu düsturdur. Bu çox bucaqlara aid olan düsturlardır. Yenə deyirəm, bu oldu daxili bucaqlarının cəmi, bu oldu xarici bucaqlarının cəmi, bu bütün diaqonalların sayı düsturu, bu bir təpədən çıxan diaqonalların sayı düsturu. Bu isə bir təpədən çıxan diaqonalların əmələ gətirdiyi 3 bucaqların sayı. Bu çox bucaqlara aid olan düsturlar. İndi də bu qabarıq çox bucaqlarda düzgün çox bucaqlılar var. Düzgün çox bucaqlılar. Bəs bu düzgün çox bucaqlılar nədir? Burada yazmışam, yəni ümumi qaydalar sonra adlandırmışam. Ümumiyyətlə, düzgün çox bucaqlı odur ki, bütün tərəfləri və bütün bucaqları bərabər olan figura düzgün çox bucaqlı deyil. Məsələn, kvadrat bütün tərəfləri bərabərdir, bütün bucaqları bərabərdir. Yəni, həm bütün tərəf bərabər olmalı, həm bucaq, hər ikisi. Ha. Məsələn, romb düzgün çox bucaqlı deyil. Çünki rombun bütün tərəfləri bərabər olsa da, bucaqları bərabər deyil. Eləcə də düz bucaqlının bütün bucaqları bərabər olsa da tərəfləri bərabər deyil. Ona görə onlar düzgün çox bucaqlı deyil. Düzgün çox bucaqlının bütün tərəfləri və bütün bucaqları bərabər olur. Məsələn, bərabər tərəfli 3 bucaq, 3 tərəfi də bərabərdir, 3 bucaq da 60 dərəcədir. Sonra kvadrat, bütün bucaqlar 90-dır, bərabərdir, bütün tərəflər bərabərdir. Düzgün 6 bucaqlı, bütün bucaqları eynidir və tərəfləri eynidir. Bu oldu düzgün fiqurlar. Və düzgün çox bucaqlının düzgün çox bucaqlının və bu danışdıqların hamısı qabarıq çox bucaqlılara aiddir. Yəni biz sökük çox bucaqdan danışmırıq. Bu bütün hamısı qabarıqlara aiddir. Deməli, qabarıq düzgün çox bucaqlının bir daxili bucağı 180 vurulsun, N-2 bölünsün, N düsturuna tapılır. Necə ki, biz çox bucaqlının bütün daxili bucaqlarının cəmi 180 vur N-2 idi. Düzgün çox bucaqlının düzgün çox bucaqlının bir dənə daxili bucağı 180 vur N-2/N düsturu ilə tapılır. Bəs xarici bucağı 360 bölünsün N düsturu ilə tapılır. Yəni düzgün çox bucaqlının bir xarici bucağı, yəni bir dənəsi. O bir dənə xarici bucağı bu düsturdur. Burada da bir dənə daxili bucağı bu düsturuna tapılır. Yəni bir var bütün hamısı, bir də var bir dənəsi. Sonra istəyirəm düzgün 6 bucaqlıdan danışım. Sonra da keçək burada misal nümunələri ilə misallara baxaq. Düzgün 6 bucaqlı
Şəklini çəkəcəm və düzgün 6 bucaqlı. Düzgün 6 bucaqlı. Şəkil belədir. Bax, əziz şagirdlər. Biz bunun daxili bucaqlarının ABCDE F. Daxili bucaqlarının cəmini tapa bilərik də. Biz bilirik ki, çox bucaqlının daxili bucaqlarının cəmi 180 vurulsun N-2 düsturu ilə tapılır. Və bu 6 bucaqlı olduğuna görə N-in yerinə 6 yazanda 180 vurulsun 6-dan 2 çıxanda 4. O da eləyir 720. Deməli, 6 bucaqlının bütün bucaqlarının cəmi 720. Bəs bir daxili bucağı necə tapılır? Düzgün 6 bucağının. Bir daxili bucağın düsturu bu düstur deyildi. Onda burada N-in yerine 6 qoyanda 180 vur N-720 idi. Burada N-in yerine 6 qoyanda. Bu da 6 qoyanda 120. Deməli, düzgün 6 bucağının bütün daxili bucağları 120 dərəcədir. Yadda saxlayın. Böyük diagonal tərəfin 2 qatıdır. Yəni tərəf A-dırsa, tərəf A-dırsa, böyük diagonal olacaq 2A. Yəni böyük diagonal olur 6 bucaqlının 2A. Həmişə tərəfin 2 qatıdır. Bu isə kiçik diagonaldır. Kiçik diagonal burada 120. Biz 3 bucaqlarda da keçmişdik. Qaydamız var idi. Bərabər yanlı 3 bucağı da təpə bucağı 120 dərəcəsə, onun qarşısı elə bir tərəflər A olduğuna görə A kök 3-dür. Həm də burada belə bir şey var. Diagonal 120-ni diagonal təm bölür. 60-60, yəni 6 bucaqlı da D bucağı 120 dərəcəydi. Diagonal onu yarı böldü. 60-60. Burada 120, burada 120 və burada bu diagonal yarı bölür, bura 60, bunun yuxarısı da 60 və bu birisi diagonal da yarı bölür, 30-30, belə. İndi bu birisini çəksəm, hətta bunu da çəksəm, hətta bu da həmin işləri görür. Burası 30, burası 30, burası 30, onda burada 90 olur. Bura 30, bura 60-sa bura 90 olur. Burada A kök 3. Bax, bunlara diqqətlə baxın. Yəni, deməli, 6 bucaqlıda böyük diagonal çəkirsiniz. Kiçik diagonalda çəkəndə bura 90 olur. Kiçik diagonal A kök 3-dür. 6 bucaqlının kiçik diagonalı A kök 3-dür. Sonra böyük diagonal 2A-dır. Bunları çəkəndə ayırdığı o bucaqları buradan rahat görə bilirsiniz. Bax, bu şəkildə. Sonra yadda saxlayın ki, düzgün 6 bucaqlının xaricinə çəkilmiş çevrənin radiusu elə onun tərəfinə bərabərdir. Yəni bunun xaricinə çevrə çəksəz, bunun xaricinə çevrə çəksəz, bu 6 bucaqlının xaricinə çevrə çəksəz. Bunun xaricinə çevrə çəkəndə o çevrənin mərkəzi düz düşür bura. Yəni bu həm də radiusu olur. Yəni düzgün 6 bucaqlının xaricinə çəkilmiş çevrənin radiusu elə 6 bucaqlının tərəfinə bərabərdir. Amma daxilə çəkilmiş çevrənin radiusu tərəfin kök 3 mislinin yarısıdır. Yəni R bərabərdir A kök 3 bölünsün 2. Yəni bunun daxilinə çəkilmiş çevrənin radiusu A kök 3 bölü 2 düsturu ilə tapılır. Bu da önəmlidir, bizə lazım olacaq. İndi gəlin, məsələn, misal nümunələrinə baxaq. Bir neçə dənə misal nümunəsini istəyirəm biz baxaq. Görək burada hansı misallar var, hansı misal nümunələr var. Baxaq. Məsələn, misal 1-də yazıb ki, düzgün 6 bucaqlının tərəfi 6-dır. Düzgün 6 bucaqlının tərəfi 6-dır. Kiçik diagonalı ilə daxilinə çəkilmiş çevrənin radiusunun cəmini tapın. 6 bucaqlını çəkirəm. Düzgün 6 bucaqlını, ya. Bu olsun düzgün 6 bucaqlı. Bir tərəfi cür çəkdik. Tərəfi 6-dır bunun. Tərəfi 6-dır. Bu 6 bucaqlının tərəfi 6-dır. Və bizə deyir ki, kiçik diagonal ilə
daxilə çəkilmiş çevrənin radiusunu tapın. 6 bucaqlının kiçik diaqonalı nəyə bərabərdir? Kiçik diaqonalı A kök 3-dür də düsturu. Dedik ki, kiçik diaqonal, məsələn, elə belə də çəkə bilərsən, bu da kiçik diaqonal sayılır. Bu kiçik diaqonaldır. Bura 6, bura 6-dırsa, bura 120 olduğundan burada olur 6 kök 3. Yəni A kök 3 düsturuna görə deməli onda oldu 6 kök 3 bunun kiçik diaqonalı. Bir də deyir ki, bunun daxilinə çəkilmiş çevrənin radiusu. Əslində onun düsturunu indi dedim, yazmışdım ki, düzgün 6 bucaqlının daxilinə çəkilmiş çevrənin radiusu A kök 3 bölü 2 düsturuna tapılır. O da bilirsiniz hardan çıxır. Bunun daxilinə çevrə çəkəndə, daxilinə çevrə çəkəndə. Bu çevrəni fikir verin, diametri ilə bu kiçik diaqonal bir-birinə bərabər olur da. Yəni, gördüyünüz kimi, həmin o 6 bucaqlının kiçik diaqonalı daxilə çəkilmiş çevrənin diametri ilə eyni olur. Ona görə həmin bu kiçik diaqonal bərabər olur 2R-ə. R də diaqonalın yarısı. Bu A kök 3 diaqonal deyil. A kök 3 diaqonaldır da, deməli o diaqonalın yarısıdır. Radius diaqonalın yarısıdır. O düstur, yəni buradan əmələ gəlir. Heç əzbərləməsəz belə şəkili bilsəz onu yazacaqsınız. Yəni birdən yadınızdan çıxıb ki, daxilə çəkilmiş çevrənin radius düsturu necədir? Neyəcəksiniz? Həmin bu şəkili çəkəcəksiniz, oradan yadınıza düşəcək. Bu da oldu. 6 kök 3-ü 2-yə böləndə 3 kök 3. Onda bunların cəmi soruşurdu, oldu 9 kök 3. Sonra İndi isə gəlin o bayaqki dediyim qaydalara aid misal nümunələrinin izahına baxaq. O bayaq dediyim qaydalara aid. Deməli, misal 2-də yazıb ki, diaqonallarının sayı 30 olan qabarıq çox bucaqlının bir təpədən çıxan diaqonalı sayı. Deməli, bizə çox bucaqlının bütün diaqonallarının sayını verib, indi bir təpədən çıxan diaqonalını soruşur. Deməli, bütün diaqonallarının sayı 30-dursa, çox bucaqlının bütün diaqonallarının sayı n var n-3 bölü 2 düsturu ilə tapılır. Bunu bizə verib, sayı 30-dur. Onda n vurulsun n-3 nəyə bərabər oldu? 2 vur 30, 60-a. 2 vur 30, 60-a. Aha, burada daha doğrusu 30 yox, 20-dir bu, 30 yaz, 20-dir. Onda bu oldu 40. İndi nəyi nəyə vuranda 40 eləyir? Düzdür, bunu diskriminatla eləmək olar, amma şifahi görsəniz ki, n8-də, çünki n8-ki 8-i 8 çox 3-5-ə vuranda 40 eləyir. Deməli, bu çox bucaqlı 8 tərəfli çox bucaqlıymış. Bizdən də soruşur ki, bu çox bucaqlının bir təpəsindən çıxan diaqonalların sayı. Bir təpədən çıxan diaqonalların sayı n-3 düsturu ilə tapılır. Onda 8 bucaqdan 8-dən 3 çıxanda olur 5. Deməli, bir təpədən çıxan diaqonalların sayı oldu neçə? 5. Baxaq, misal 3-ə. Misal 3-ə. Deyir ki, daxili bucağı xarici bucağından 5 dəfə böyük olan düzgün çox bucaqlının neçə tərəfi var? Daxili bucaq xarici bucaqdan 5 dəfə böyükdür. Yadda saxlayın ki, çox bucaqlı çəkirəm, bu məsələn tam çəkmirəm, onu da bilmirəm axı. Bunun xarici, deməli, daxili bucağı xaricdən 5 dəfə böyükdür. Xarici bucağı alfa desəm, daxili bucaq oldu neçə? 5 alfa. Çünki daxili bucaq xarici bucaqdan 5 dəfə çoxdur yazıb. Deməli, daxili bucaq alfa, xarici bucaq alfadırsa, daxili bucaq da 5 alfadır. Və əlbəttə ki, bunlar qonşu bucaqlar olduğuna görə bunların cəmi neçədir? Bunların cəmi 180 dərəcə. Onda 6 alfa bərabər 180 dərəcə, alfa da bərabər 30 dərəcə olmuş olur. İndi bizdən soruşur çox bucaqlının neçə tərəfi var? Deməli, burada alfa 30-dur. Xarici bucaq 30-dur. Bizim bir düsturumuz var idi. Bir xarici bucağın tapılması düsturu. Bir xarici bucağın tapılması düsturu budur da 360 böl n. İndi bir xarici bucaq buna bərabərdirsə, bir dənə xarici bucaqda 30 olduğuna görə bu düsturu 30-a bərabər edirəm. Oradan da 30 n bərabər 360. Buradan da n bərabər olur 12-yə. Deməli, bu çox bucaqlı 12 tərəfliymiş. Misal 4-ə baxaq. Gəlin, misal 4-də görək nə verilib. Misal 4-də görək nə verilib. Misal 4.
Deyir ki, daxili bucaqlarının cəmi 3600 olan çox bucaqlının diagonallarının sayını tapın. Əziz şagirdlər, bizdən nəyi soruşur? Daxili bucaqlarının cəmini 3600 verib, diagonallarının sayını soruşur. Daxili bucaqlarının cəmi 180 vurulsun n-2 deyil. Bizə də bunu verib nə qədər? 3600 verib bunu. Yəni bu düsturla tapılır, 3600 verib. 0-la 0, 36-nı da 18-ə böləndə 2, yəni 20. n-2 20-dirsə, n də 22-dir. Deməli bu 22 oldu. 22 tərəfli oldu. İndi buradan soruşur ki, diagonallarının sayını tapın. Çox bucaqlarının bütün diagonallarının sayı n vur n-3 bölü 2 düsturuna tapılır. N də 22 olduğuna görə 22 vurulsun 22-dən 3 çıxanda 19 bölü 2. O da 22-ni 2-ə böləndə 11 vur 19. Gəlir 209. Sonra misal gəlin 5-ə baxaq. Görək misal 5-də bizdən nə soruşur? Deyir ki, bir təpədən çıxan diagonalların sayı 12 olan qabarıq çox bucaqlının daxili bucaqlarının cəmini tapın. Bizə nə verib? Bir təpədən çıxan diagonalların sayını 12 verir. Biz bilirik ki, çox bucaqlının bir təpədən çıxan diagonalları n-3 düsturuna tapılıb. Bunu da bizə verib, 12 verib. Onda n bərabər oldu nəyə? 15-ə. Deyir ki, bu çox bucaqlının daxili bucaqlarının cəmini tapın. Çox bucaqlının da daxili bucaqlarının cəmi 180 vurulsun n-2 düsturu ilə tapılır. 180 vurulsun 15-dən 2 çıxanda 13-ə. 180-i də 13-ə vurmuşam burada 2340 edibdir. Bu şəkildə tapırıq. Sonra 6-cı sualda görək nə verib burada. 6-cı sualda deyir, kiçik diagonalı 8 kök 3 olan düzgün 6 bucaqlının daxilinə çəkimiz çevrənin radiusu. Bayaqlar dedik də bunu. Düzgün 6 bucaqlının kiçik diagonalını verib bizə 8 kök 3. 8 kök 3. Biz də bilirik ki, kiçik diagonalın düsturu nəyə bərabər idi? Kiçik diagonalın düsturu A kök 3-ə bərabər idi. Onda buradan deməli bunun tərəfi neçə imiş? 8 imiş. Kök 3-lər ixtisar gelir. Bizə deyir ki, burada həmin 6 bucaqlının daxilinə çəkilmiş çevrənin radiusunu tapın. Daxilinə çəkilmiş çevrənin radiusu A kök 3 bölü 2 düsturu deyildi. Elə onsuz da belə şifahi də tapmaq olar da. Bəyək izah eləmişdim ki, düzgün 6 bucaqlının daxilinə çevrə çəkibsə, həmin çevrənin yarısı həmin 6 bucaqlının kiçik diagonalının yarısıdır. Elə bil kiçik diagonal 8 kök 3 verirsə, avtomatik o 4 kök 3 olacaq da həmin o radius. Və yaxud da belə tapılır. Buradan tərəfi tapıram, bu düsturdan da gətirib yerinə qoyanda, buradan da bu düsturla da tapmaq mümkündür. Sonra, bizdən soruşur ki, misal 7-də deyir, perimetri 24 olan düzgün 6 bucaqlının böyük diagonalını tapın. Böyük diagonalını tapın. Əgər 6 bucaqlının perimetri 24-sə, 6 bucaqlının 6 tərəfi var, 6-sı da bir-birinə bərabərdir, onda perimetr 6 aldı. Bu 24-sə, A da bərabər 4-dür. Biz də bilirik ki, 6 bucaqlının böyük diagonal tərəfin 2 mislidir. Yəni, 2-ni vuracağım tərəfə, deməli, böyük diagonal oldu neçə? 8. Bu şəkildə. Sonra, misal 8. Misal 8-də görək nə deyir bizə? Burada verib ki, xarici bucağının dərəcə ölçüsü 12 olan düzgün çox bucaqlının neçə tərəfi var? Deməli, xarici bucağının dərəcə ölçüsü 12-dir. Yəni, bir dənə xarici bucaq 12 dərəcədir. Onda 360 bölünsün n bərabərdir 12-yə. Çünki bir xarici bucaq 12-dir. Bizdən neçə tərəfi olduğunu soruşur. Onda 12 n bərabər 360, n də bərabərdir 36-nın 12-nin 30. Deməli, bunun 30 tərəfi, yəni 30 tərəfi var. 30 tərəfi var. İndi burada dərəcə 12 veribsə bu şəkildə. Dərəcə deyəsən 18 verib. 18 versə, onda da olacaq 20. Yəni, dəyişir, deyil mi? Sonra, növbəti bir sual, 9-cu sualda bizdə deyir ki, burada
Bir təpədən çıxan diagonallarının sayı 25 olan qabarıq çox bucaqlı neçə tərəfi var? Deməli, bir təpədən çıxan diagonalların sayı 25-dir. Bir təpədən çıxan diagonalların sayı n-3 idi. Düsturu ilə tapılırdı. Bizə də deyir ki, 25 dənədir. Onda n oldu 28. Bu 28 tərəfli oldu. Bizdən soruşur ki, çox bucaqlıda bir təpədən çıxan diagonalların sayını tapın. Bir təpədən çıxan diagonalların sayı n-2-dir və n-i 28 verdiyinə görə 28-dən 2 çıxanda 26. Deməli, bir təpədən çıxan diagonalların sayı 26 olmuş oldu. Sonra 10-cu misalda, 10-cu misalda bizə deyir ki, burada düzgün 6 bucaqlının perimetri 24-dür, onun sahəsini tapın. Perimetr 6A'dır, 24'dür, deməli tərəfi 4'dür. Yadda saxlayın, düzgün 6 bucaqlı 6 dənə bərabər tərəfli 3 bucaqdan ibarətdir. Yəni 6 dənə bərabər sahəli 3 bucaqdan ibarətdir və həmin 3 bucaqlar da 6 bucaqlı da xüsusi olaraq bərabər tərəflidirlər. Yəni 6 bucaqlı çəkib sizə bunu göstərə bilərəm. 6 bucaqlı çəkək, yəni 6 bucaqlı da fikir verin, bu mərkəzdir, bunu çəkəndə, bax, axı böyük diagonal tərəfin iki misliydi. Onda böyük diagonallar AA şəkilindədirsə, fikir verin, bunların hamısı bərabər tərəfli, 6 dənə bərabər tərəfli 3 bucaq oldu, 6-nın da sahəsi bərabərdir bir-birinə. Və 6 bucaqlının sahəsini tapanda nə edirsiniz? Buradakı 3 bucağın birinin sahəsini tapıb 6-ya vurursunuz. Bir dənə bərabər tərəfli 3 bucağın sahəsi A kvadrat kök 3 böl 4 düsturu ilə tapılır. 6 dənə bundan olduğuna görə, bu 6 bucaqlı da 6 dənə var da bundan, 6-ya vurursunuz. 4 ilə 6 gedir. İndi məsələ nədir burada? A-da 4 verib də. A-nı da 4 verib, 4-ün kvadratı 16 kök 3 böl 4. 16 4-də gedir. 4, 4 6-nın 24 kök 3 şəklindədir. 24 kök 3 şəklindədir. Baxaq misal 11-ə. Misal 11-də görək bizdən nə soruşur. Misal 11-də görək bizdən nə soruşur. Misal 11-də bizə burada şəkil verib. Bizə burada şəkil verib. Bunu çəkib, bunu çəkib. Buranı ştrixləyib. Deməli, B, C, D, E, F, A. Bizə deyir ki, həmin bu ştrixlənmiş hissənin sahəsi B, D, E kök 3-dür. 6 bucaqlının sahəsini istəyir. Deməli, mən sizə bəxizah elədim axı. Dedim ki, bunu çəkəndə bura 30, bura 30 olur. Bura 120-dir. Bura 60-dır. Burada 30'dur dedim, bu da yarı bölür. Bura 60'dir, bura 60'dir. Bura onda 90'dır. Bura A'dır. Bu kiçik diagonaldır, A kök 3'dür. Bu böyük diagonaldır, 2A'dır. İndi buradan görsənir ki, bu BDY 3 bucağı düz bucağlı 3 bucağı. Düz bucağlı 3 bucağın sahəsi necə tapılır? Katetlərin hasilinin yarısı. A kök 3'ü vuracaqsız A'ya böləcək 2. Yəni bu BDY 3 bucağı düz bucağlı oldu da. Onda buradan köşkdə bərabərdirsə, bunlar getdi. A-nı A-ya vuranda A kvadrat bərabər, 2-ni 1-ə vuranda 2. Az öncə elə izah elədim. Bizdən 6 bucaqlının sahəsini soruşur. 6 bucaqlının sahəsi 6 dənə bərabər tərəfli 3 bucaqdan ibarət olduğuna görə 6-nı vuracam 1 dənə 3 bucağa. Onda A kvadratda 2 olduğuna görə 2-ni bu 6-ya vuranda 12 kök 3 böl 4. Bu da eləyir 3 kök 3. Oldu 3 kök 3. Bu şəkildə. Əziz şagirdlər, vaxtım az olduğuna görə burada elə bir sizə çox bucaqlılar barədə danışdım. İnşallah sabah isə mən sizə izah verəcəm sabah. 4 bucaqlıları artıq keçəcəm. Paraleloqramı izah edəcəm sabaha. Rombu izah edəcəm. Sonra ola bilsin ki, kvadratla düz bucaqlını da izah elədim. Trapesa və digərləri də növbəti hissələr qalacaq. Çünki 4 bucaqlı çox material var. Mən sizə həm misallar göstərəcəm, həm də nəzəriyyəni deyəcəm. Yəni, 4 bucaqlı həddindən artıq çoxdur. Ona görə geniş şəkildə izahların hamısı olacaq. Və kanala abunə olmayanlar kanala abunə olmağı yaddan çıxartmasın və çoxluca sınaq işləyərək
Nəticənizi 1-5 artırmaq istəyirsinizsə, bu nömrəyi yazın, bizim sınaqlar qrupuna qoşularaq istifadə edə bilərsiniz. Eləcə də bizim dərs qruplarımız da var. Həm onlayn, həm əyani şəkildə buyurub qoşula bilərsiniz. Sağ olun, növbəti videoda görüşənədək.